Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Rusiya ilə Montenegro arasında soyuq küləklər əsməyə başlayıb. Buna səbəb isə Rusiya vətəndaşı Telman İsmailovun Montenegrodan siyasi sığınacaq almasıdır. Rusiya bu səbəbdən Montenegronun Daxili İşlər Nazirinin dövlət katibi Zoran Milyariçin Rusiyaya girişinə qadağa qoyub. Rusiya bu qadağa ilə bağlı notasını Montenegronun Rusiyadakı səfirliyinə göndərib. Notada qeyd olunub ki, bu tədbir Montenegro hakimiyyətinin 2021-ci ilin oktyabrında geri dost adıma, yəni Rusiya vətəndaşı olan Telman İsmailova siyasi sığınacaq verməsinə Xarici İşlər Nazirliyinin cavabıdır. Yevlax rayonunun Aran qəsəbəsində vətən müharibəsi dövründə ermənilərin atdığı kasetli bomba qalığı partlayıb. Nəticədə 1996-cı il təvəllüdlü İsmail Mikayılov hadisə yerindəcə dünyasını dəyişib. Məlumatlara görə o, qəsəbənin otlaq sahəsində qoyun otararkən ərazidəki şübhəli əşyaya toxunub və nəticədə bomba partlayıb. Hadisə yerinə gələn polis və prokurorluq orqanları media baxışı keçirib, məhkəmə tibbi ekspertizası keçirilib. Prokurorluq baş vermiş hadisə ilə bağlı rəsmi məlumat yayıb. Məlumatda deyilir ki, fevralın 1-də saat 22 radələrində Yevlax rayonu ərazisində Kəlbəcər rayon sakini 1996-cı il təvəllüdlü İsmail Mikayılovun çoxsaylı qəlpə yarası alması nəticəsində ölməsi müəyyən edilib. Dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertlərinin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Aparılan araşdırmalarla kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olan İsmail Mikayılovun 2-ci Qarabağ müharibəsi zamanı həmin əraziyə düşmüş kasetli bombanın partlaması nəticəsində aldığı xəsarətlərdən ölməsi ehtimal olunur. Faktla bağlı Yevlax rayon prokurorluğunda araşdırma aparılır. Fevralın 1-də ermənilərə məxsus Telegram kanallarında Laşin dəhlizinin yeni marşrutu haqqında maraqlı məlumatlar yayılıb. Məlumatlara görə artıq ermənilər dəhlizin şəhərdən keçən hissəsindən istifadə edə bilməyəcəklər. Qarabağ Ermənistanla birləşdirəcək yeni dəhliz Kərşicahandan Qaybalı, Zarıslı və Turşsu kəndlərindən keçməklə çəkiləcək. Yeni inşa ediləcək yol Laşin şəhərindən yan keçməklə Kirov, Böyük Qala Dərəsi və Kiçik Qala Dərəsi kəndlərindən keçərək Ermənistanın Zor qəsəbəsinə çıxacaq. Qarabağdakı erməni mənbələri bunun ermənilərin tezliklə Laçını tərk etməsi ilə bağlı olduğunu təsdiq ediblər. Azərbaycanda son sutka ərzində koronavirusa 6620 yeni yoluxma faktı qeydə alınıb, 3385 nəfər isə müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, fevralın 2-sində analiz nümunələri müsbət çıxan 24 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 670313 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 630727 nəfər müalicə olunaraq sağalıb, 8779 nəfər isə vəfat edib. Aktiv xəstə sayı isə 30807 nəfərdir. Rusiya prezidenti Vladimir Putin Macaristanın baş naziri Viktor Orbanla danışıqlarının nəticələri barədə mətbuat konfransı keçirib. Konfransda o eyni zamanda Rusiya, Ukrayna və Rusiya-NATO münasibətlərinə də toxunub. Prezident deyib ki, əgər Ukrayna NATO-ya üzv olarsa, Kırımda hərbi əməliyyatlara başlaya bilər. Bu da Rusiya və NATO arasında müharibəyə gətirib çıxaracaq. Putinin fikrincə, Birləşmiş Ştatların əsas qayğısı Ukraynanın təhlükəsizliyi yox, Rusiyanın inkişafını dayandırmaqdır. Ukrayna isə bu məqsədlərə çatmaq üçün bir bahanədir. Rusiya prezidentinin fikrincə, Amerika Rusiyanı silahlı münaqişəyə çəkmək və Avropadakı müttəfiqlərini bugün haqqında danışılan sərt sanksiyaların tətbiqinə məcbur etmək fikrindədir. Putinin zamanda düşünür ki, Ukraynanı NATO-ya cəlb etmək, orada hücum silah sistemlərini yerləşdirmək və hansısa banderaçıları Donbas və ya Kırım məsələsinin silahlı həllini həvəsləndirmək, beləliklə yenə də Rusiyanın
Rusiyanı hərbi münaqişəyə cəlb etmək istəyirlər. Rusiya prezidentinin fikrincə, hər vəclə ABŞ Rusiyanı müharibəyə təhrik etmək niyyətindədir. Vladimir Putin Ukraynanın NATO-ya üzvlüyünün Rusiyanın təhlükəsizliyini sarsıtdığını bildirib. Və sonda fevralın 3-ünə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq. Əsasən yağmursuz keçəcək, gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub qərbli əsəcək. Havanın temperaturu gecə 2-5, gündüz 10-14, Bakıda gecə 3-5, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava yağmursuz keçəcək. Lakin axşam bəzi dağlıq ərazilərə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 0-5, gündüz 14-19 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə, şaxta gündüz 7-12 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.